Kimsə sərhəddə yaxın olmalıdır, o da bizik. Ermənistanın Sünik əyalətinin Sünik kəndini Azərbaycanla Oxçuçayı ayırır. Çayın bu sahilində Martunun evidir, digər sahilindəki səngərdə isə Azərbaycan əsgərləri keşik çəkir. Onlar hündürdən danışanda burada eşidilir. Mən də türkçə bildiyimdən onların dediklərini qeyd edirəm. Çayın eni vur tut 10-12 metrdir. Daş da atsalar bizim kəndə düşəcək. Bu kənd 10 illərlə Azərbaycanlılarla qonşu olub və onlarla bir yerdə yaşayıb. Deyirlər ki, o vaxt heç sərhədin yerində bilmirdilər. O zaman Sovetin vaxtı idi. O da hər şeyi idarə edirdi. İndi kim edəcək? Anuşavan elektrik mişarını zirzəmiyə qoymaq üçün təmizləyirdi. İndən belə zəngilan meşələrindən ağaç kəsə bilməyəcək axı. İndi kənddə sakit həyatı təsəvvür eləmir. Necə huzurlu yaşayasan ki, düşmən cəmi bir neçə metr səndən aralıda durub. Bu gün sabah bizim malqara onların ərazisinə keçəcək, adam keçəcək, tutub aparacaqlar. Amma Anuşvanın yoldaşı yadına keçmiş günləri salıb onu sakitləşdirmək istəyir. Əvvəl yaxşı yaşayırdıq, sevincimiz də biri idi onlarla. Bəsdir də, kəs səsini. Nədir, xoşbəxt olmamışıq, bir yerdə yaşayırdıq da. Azərbaycanlılarla nə xoşbəxt, xoşbəxt? Hə, Azərbaycanlılarla xoşbəxt deyilik, heç onları görməyə gözüm yoxdur. Özüm açım tıslam. Bu ev türkün idi, o biri ev erməninin. Aramızda heç bir anlaşılmazlıq yox idi. Bir-biri ilə huzur içində və mehriban qonşu kimi yaşasalar da, indi bu xoş münasibətin qayıtacağına inanmır. Odur, bax, bayraqlarını ora taxıblar, lap yaxınlıqda. Qorxuruq, niyə qorxmuruq? Görən qorxacaq da, başlarına daş düşmüş türklər yenə gəldilər. Qorxacaq da, niyə qorxmayaq ki? Bütün günü sünik deyirlər. Nə olub, sünikillərə? Onlar özləri üçün orada durublar, biz də burada durmuşuq. Heç bir təhlükə zat yoxdur. Siyasi boşboğazlar bütün günü it kimi hürürlər. Sünikillər qorxaq deyirlər və heç nədən qorxmurlar. Frunz sünikə təhlükədən danışanda əsəbləşir. O anlaya bilmir ki, niyə həm də qəstlə onları çaşdırmağa çalışırlar. Öz uşaqları ilə təsərrüfatla və sənətlə məşğuldurlar və heç bir təhlükə də yoxdur. Onlar orada özləri üçün durublar. Biz də burada özümüz üçün gəzişirik. Uşaqlar da hara istəsələr gedib gəlirlər. Nə olub, sünikin? Bakıdan qaçqın düşmüş Elena Hayrapetovanın gəzişmə ovqatı yoxdur. Bakıdan qaçıb sünikə gəlib. Hər gecə saat 1-dən ta 5-in yarısına can güllə atırlar, söhüş-söhür, ağlarına nə gəlir eləyirlər. Demək olar, biz yatmırıq. Onların səsini eşitməmək üçün televizorun səsini qaldırıram. 21 yaşlı qızım var, o da çox qorxaq təbiətlidir. Elena düşünür ki, Azərbaycanlı əsgərlər acından elə səsküy salırlar. Yəqin aclıqdan hirslənir, əsəbləşir, komandirlərini söylürlər. Elena onlardan səsküy salmamağı istəyir. Kənddən çıxmaq fikri də yoxdur. Axı, anası elə bu həyətdə ona kağızdan gəmlər düzəldib. Sünik kəndi Qafan Hava Limanının lap yaxınlığındadır. Burada 161 ailə yaşayır. Kənddə Qarabağdan gəlmiş ailələr də var. Onların torpaq sahələri də çayın sahilində yerləşir. O sahələri qorxu-qorxu əkib becərirlər. Bu mən uzquşən.